Xəstəxanalarda onlayn növbə rejiminə başlanılır. Onlayn növbələr e-tabib tətbiqi vasitəsilə götürüləcək. Tətbiqdə tibb müəssisələrində onlayn növbə götürülməsi üçün bölmə yaradılıb. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin Marketing və İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri Aynura Əhmədova deyib ki, mobil tətbiqə asan loginlə daxil olmaq və mobil nömrə ilə qeydiyyat mümkündür. Fövqəladə Hallar Nazirliyinin Türkiyədə fəaliyyət göstərən mobil səhra hospitallarında 260-ı uşaq olmaqla 1364 nəfərə tibbi xidmət göstərilib. Bu barədə Nazirlikdən məlumat verilib. Bildirilib ki, Azərbaycan Prezidenti İlham Əliyevin tapşırığına əsasən Türkiyə Respublikasında baş vermiş güclü zəlzələnin fəsadlarının aradan qaldırılmasına dəstək məqsədi ilə qardaş ölkəyə göndərilmiş Fövqəladə Hallar Nazirliyinin mobil səhra hospitalları zəlzələnin ciddi zərər vurduğu Kahramanmaraş rayonunda fəaliyyət devam etdirir. Belə ki, hospitallarda ötən günlər ərzində ümumilikdə 260-ı uşaq olmaqla 1364 nəfərə yüksək səviyyəli tibbi xidmət göstərilib. Hər cür müayinə və müalicə imkanlarına malik mobil səhra hospitalları fasiləsiz fəaliyyətlərini davam etdirir.